sana bənzər tayhan. Mənim azad vətənimdə ey sənə bənzər tayhan. Təşəkkür edirik. Çox sağ olun. Əhməd Bakıxanov adına Xalq Çalğı Alətləri Ansamblı minnətdarıq Rüstəm bəy Müslümov və 6-cı muğam müsabiqəsinin qalibi Alma xanım Əhmədli. Gözəl bir vətən sevgisini tərənnüm edən bir qəzələ Hüseyin Cavid poeziyasına kökləndik. Doğrudan da azad vətən, azad mühit, azad cəmiyyət və azad söz, azad fikir carçısında vaxtı ilə oldu böyük duhamız, ədibimiz Hüseyin Cavid. Və bugün də elə o mövzu ətrafında biz nə xoş ki, birləşmişik, əziz tamaşaçılar, əziz dinləyicilərimiz. Bəli, Turana qılıncdan daha kəskin, ulu qüvvət, yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət deyirdi bir vaxtlar böyük ədibimiz Hüseyin Cavid. Bəli, ümumiyyətlə, ədəbiyyatın özünə məxsus bir izahı var. Ədəbiyyat ümumiyyətlə, təkcə bir insan taliyi deyil, bütün millətin ruhunu, içini, çölünü, könlünü belə deyək, bəyan edə biləcək bir gücdədir. Ümumiyyətlə, bu gücü bizə yaşadanlar olub. Bu gücü bizə yansıdanlar olub, bu güc vasitəsilə gücümüzə güc qatanlar olub, milli yaddaşımızı, məfkurəmizi oyadanlar olub. Onlardan biri də 20-ci əsr Azərbaycan ədəbiyyatının çox görkəmli ədiblərindən biri, bəli, Hüseyin Cavid poeziyası olub, Hüseyin Cavid yaradıcılığı olub. Vaxtilə böyük ulu öndər qeyd edirdi ki, Hüseyin Cavid yaradıcılığı Azərbaycan xalqının, ümumiyyətlə, Azərbaycan mədəniyyətinin, Azərbaycan ədəbiyyatının ən böyük sərvətidir. Ümumiyyətlə, bu sərvət bizə ümumiyyətlə, nələri təlqin etmədi ki? Bəli, Azərbaycan xalqının milli ümumiyyətlə, azadlığını, müstəqilliyini zaman-zaman ümumiyyətlə, onun yazıları, onun əsərləri bizi özümüzə qaytardı və qaytarmağa da çalışdı və sonda əlbəttə ki, buna müvəffəq də oldu. Hüseyin Cavid yaradıcılığı romantik bədii düşüncənin ümumiyyətlə, gözünü açdı. Hüseyin Cavid ümumiyyətlə, yaradıcılığı haqqında o qədər zəngin fikirlər söyləmək olar. Ümumiyyətlə, ucu bucağı görünməyən bir poeziyadır bu. Ucu bucağı görünməyən bir dünyadır Hüseyin Cavid dünyası. Əlbəttə ki, biz bu barədə bugün elə bilirəm ki, bizə ayrılan vaxt müddətində kifayət qədər danışacağıq. Biz ümumiyyətlə, məlum olan və olmayan məqamlara, biz oxuculara, qonaqlarımız vasitəsilə aynə tutacağıq. Əlbəttə ki, bugün musiqi qonaqlarımız bəlli oldu. Bugün yalnız və yalnız Hüseyin Cavid poeziyası, ümumiyyətlə, onun vaxtı ilə yazdığı qəzəllər muğam şəklinə köçürülərək bizə çatdırılacaq, könlümüzü feziyə biləcək. Amma həm söhbətlərimizə gəlincə isə bir sözlə Hüseyin Cavid şəxsiyyəti, yaradıcılığı, onun poeziyası, milli məfkurəsi, dünənimiz, bugünümüz, onun ümumiyyətlə qələmi, sözü, fikri, düşüncəsi vasitəsilə biz bugün könül dünyamızda onun xəritəsini çəkəcəyik. Əlbəttə, yenə deyirəm, qonaqlarımızın sayəsində. Filologiya üzrə fəlsəfə doktoru Sona xanım Bəliyeva bugün qonağımızdır. Və Azərbaycan Milli Elmlər Akademiyası müxbir üzvü, filologiya elmləri doktor professor Kamran müəllim Əliyev, xoş gəlmisiniz. Çox sağ olun. Biz bugün hər birimiz ayrı-ayrılıqda Hüseyin Cavid aşiqləriyik. Bir aşiq olaraq könül dünyamıza cəm olmuşuq. Xoş gəlmisiniz. Deyirdi vaxtı ilə Hüseyin Cavidimiz ki, fəqət mən Hüsnü Xuda şairiyəm, Kamran müəllim yerə emməm də səma şairiyəm. Bəzi ümumiyyətlə, dahilərin yaradıcılığına elə bir dönə-dönə qayıdış hansısa bir zərurətdən, hansısa bir ehtiyacdan yaranır. İlkin dəqiqələrdə gəlin bu ehtiyacdan danışaq. Hüseyin Cavid ümumiyyətlə, həm Azərbaycan ədəbiyyatında, həm də dünya ədəbiyyat kontekstində görünən yeri, mövqeyi bilmədiklərimiz sizin vasitənizlə olsun. Eşidək bugün. Buyurun. Kamran müəllimdən başlayaq. Buyurun, Kamran müəllim. Bu, təşəkkür edirik bir də sizə. Ki, bizi yenidən Cavidlə görüşdürdünüz. Hörmətli tamaşaçılara da salamlayırıq ki, biz yenidən onlarla Cavid vasitəsilə görüşürük. Səhərə xanım, sizin giriş sözünüzdə Cavidin iki böyük zənci misrası canlandı. Bunlardan birisi yalnız mədəniyyət faktoruydu. Digəri isə yerə emməm də səmə şairiydi. Bəli. Əslində, bu iki aforizmi biraz da bir geniş yanaşsaq, deyərdik ki, Hüseyin Cavid yaradıcılığı başdan ayağa qədər aforizmlərin xəritəsidir. Bəli. Bəlkə deyərdim ki, biz bu aforizmlər vasitəsilə
dünyanı yenidən dərk etmək imkanı tapa bilərik. Bu dərəcədə zəngin, bu dərəcədə mən deyərdim ki, cəmiyyət üçün, insanlar üçün, müasir dünyamız üçün lazım olan böyük hikmətlərdir. Hüseyn Cavidi şəxsiyyəti və yaradıcılığı haqqında danışmaq əslində bir cümlə ilə ifadə eləmək olar. Bu, ondan ibarətdir ki, Hüseyn Cavid bizim ədəbiyyət-mədəniyyət tariximizdə elə böyük şəxsiyyət, elə böyük simalardandır ki, onun şəxsiyyəti ilə yaradıcılığı məhz üst-üstə düşür. Bəli. Məhz vəhdət alındı. Çox acib incə məqam. Və bu şəxsiyyət, bu yaradıcılığın, bu vəhdəti bir tərbiyə məktəbidir. Başlayan kimi bəlkə də tamaşaçıları kədərləndirmək istəmirəm. Bir məsələni demək istəyirəm ki, 37-ci ildəki bizim ziyalılarımızı, bizim sənət adamlarımızı bir-birinə qarşı qoyurdular, bir-birinə qarşı istəyirdilər ki, yönətsinlər. Həmin dövrdə, həmin o çətin məqamda Hüseyn Cavid yeganə şəxsiyyət idi ki, heç kəs haqqında danışmadı və heç kəs əslində danış yazmadı. Sizin o dediyiniz şəxsiyyət tövlüyü, bəli. Amma bir şey də demək istəyirəm ki, cəhəti demək istəyirəm ki, Hüseyn Cavidin nadir bir şəxsiyyət olmasının başqa bir cəhəti var. Və heç kəsə bənzəməyən cəhəti var. O, onun şəxsiyyətinin yaradıcılığı ilə bərabər taleyinin də onun yaradıcılığında ifadə olunması idi. Hüseyn Cavid öz əsərləri ilə, Sona xanım, öz taleyini ilə bir yazırdı. Öz taleyini yazırdı. Və bu tale çox faciəli bir tale oldu, amma Hüseyn Cavid sanki bunları öncədən görürdü. Bəli, görürdü. Ümumiyyətlə, bu yaradıcı insanlarda fəhm deyilən bir anlayış var da, hə? Doğrudur, Kəmal müəllim çox gözəl vurğuladı. Ümumiyyətlə, Hüseyn Cavid o sənətkarlardandır ki, şəxsiyyəti ilə yaradıcı taleyi vəhdət təşkil eləyir. Cavidin doğulduğu, boya başa çatdığı mühit də bunu ona təlqin etmişdi və bir də Cavid seçilən sənətkarlardan biri idi. İlahi tərəfindən belə deyim, onun yaradıcılıq taleyi, yaradıcılıq vergisi, onun yaradıcılıq mənbəyi sanki ilahidən möhürlənmişdi. Bu həqiqət idi. Biz içəri girəndə bizim gənc istedadlı qızımızın Almaxanımın ifasında Gülçini bir çarəyə mürşidi, eşq olmuşam, yandırmışam atəşi, hicrana könlümü qəzəli səslənirdi və çox da maraqlı olar bizim həm tamaşaçılar üçün, həm bizim bax bu gənc yaradıcı musiqiçilərimiz üçün. Cavid bunu təxminən 12-13 yaşında yazmışdı. Cavid mürşiddikdən, müriddikdən danışırdı. Cavid demək sufizmdən xəbəri vardı. Cavidin təsəvvüf elmindən xəbəri vardı. Cavid elə bir dünyada göz açmışdı, dünyaya elə bir mühitdə göz açmışdı ki, hər qarşında bir övlüya qəbri uyuyordu və bu yer, bu Naxçıvan torpağı hürufi ocağı idi. Bax, bu yer, mühit, onun tərbiyə aldığı mühit, oxuduğu mühit, çox qəribə bu həyatın belə deyim, təzadları var ki, bəzən o təzadların içindən böyük bir şəxsiyyət tutalım, yetişir, çıxır və biz fikirləşirik ki, bu necə oldu? Cavid əvvəl dünyəvi məktəbdə oxuyur, Kamran müəllim də bunu yəqin ki, dedi. Dünyəvi məktəbdə oxuyur və dünyəvi məktəbdə oxuduqdan sonra qayıdır bir də dünyəvi məktəbdə Məhəmməd Tağı Sidqinin məktəbində oxuyur. Dövrünün ən dünyəvi təhsillər tədris eləyən məktəbində oxuyur və hətta belə bir söz var. O Gülçin bir çarəyə mürşidi eşq olmuşam və bu cür qəzəllər yazanda Məhəmməd Tağı Sidqi Gülçin, Hüseyn Cavidin atasına deyir ki, mənim Gülçin kimi bir oğlum olsaydı, belə gözəl qəzəllər yazsaydı, mən onda fəqirinin, fəqiri də Məhəmməd Səid Ordubadinin atası idi, qəzəlxan idi, mən onun qəzəllərini oxumazdım, öz oğlumun qəzəllərini oxuyardım, deyirdi. Dünyəvi məktəbdən sonra çox qəribə bir şey baş verir. Cavid küllü kainatın sirrinə vaqif olmaq üçün dünyəvi elmləri yetirərək hesab eləmir. Bir də qayıdır Təbrizə, Talibiyə məscidinə, orada həm dünyəvi elmlər, həm dini elmlər təbliğ edən, kainatın sirrini öyrənə biləcək ilahi elmin mənbəyinə varmaq istəyir. Şəhriyarda da dərs alır, bildiyim qədər. Və gəlir orada, o böyük bir təhsil alır, mədrəsə təhsil alır, ərəb-fars dillərinin gözəl öyrənir və Quranın təfsirini öyrənir. Çünki bugün
Bütün dünyanın elmləri, istər Amerika, Yaponiya və dünyanın digər Avropa ölkələrinin bütün elmi mərkəzləri o elmin inkişafının mənbəyində bir də Qurana qayıdırlar. Bax, Cavid bunu illər öncə çox gəncliyində dərk etdi və ora qayıtdı. Tali onu sonradan İstanbula gətirəcəkdi. O tamamilə o ilahi təsəvvüf elmini öyrənəndən sonra, irfan biliklərinin mənbəyini öyrənəndən sonra yeganə və həyatın o belə deyim çətinliklərindən bir millətin üzü ağ çıxmağı üçün bir əsas bir o milli ideologiyanı, milli fəlsəfəni öyrənmək üçün üst tutacağı bir İstanbul olacaqdı. Mən sözü Kamran müəllimə verirəm. İstanbulsa bəli, qayıdaram. Çox gözəl. Bəli, biz ədəbiyyat fakültəsini bitirdi. Məli məqama toxunum. İdealist fəlsəfənin sirrlərini də məhz İstanbulda o dövrün türk alimlərindən öyrənə doğru dedi Sona xanım. Yəni öz həyatında, fəaliyyətində Hüseyn Cavidin müəyyən bir mərhələ və axtarış dövrüdür. Bəli. Həm öz həyatının həm də yaradıcının bir axtarış dövrüdür. Və çox maraqlıdır. İlkin deməli əsərlərində Gülçin təxəllüsünü misal gətirdi Sona xanım. Bəlkə də Sağın təxəllüsü bildiyim qədər. Sonra Hüseyn Cavid bir neçə təxəllüsünə yazıbdır. Məsələn, Salis təxəllüsü ilə, Arif təxəllüsü ilə, sonra Nəhayət Cavid təxəllüsü gəlibdir. Bu nə deməkdir? Bu hansı ehtiyacdan yaranıbdır? Bu əslində, indi Sona xanım dedi, sufi dünya görüşü məsələsi idi. Arif və Salik anlayışları, Cavid anlayışları sufizmə gedən bir yol idi. Hüseyin Cavid, o məsələlər Quranı da mənimsəyəndə, Hüseyin Cavid dünya mədəniyyətinin istər demək ilahiyyət baxımından, istər dünyavi baxımından olan bu mədəniyyət nümunələrini mənimsədikcə, istərsən öz yolunu müəyyənləşdirirdi. Və heç də qəribə gəlməlidir ki, Hüseyin Cavid mənzum dramaturgiyaya gələndə və birinci ana əsərini yazdı. İnanın sizə, səmimi deyirəm. Ən böyük əsəridir mənim. Ana əsəri yazdı, iki mənzum dram yazdı. Və heç bir yazıcı, sənətkar o cəsarətdə buluna bilməzdi ki, ana öz oğlunun qatilini bağışlasın. Bu təfəkkürə çıxışmır, bu təsəvvürə çıxışmır. Siz təsəvvür edirsiniz nə deməkdir? Amma Hüseyin Cavidin sufi dünya görüşü, Hüseyin Cavidi ora doğru aparan bir o mərhələ, bir daxili düşüncə tərzi bunu elədi. Və nə elədi? Dedi ki, əgər bir ana, bir müsəlman anası, bir şərqli bir ana söz veribdir ki, mən səni qoruyacaqam və oğlun qatili olmasına baxmayaraq onu qorudu. Bu, bilirsiniz mə deməkdir? Bu, böyük bir tərbiyə məktəbidir, bu, bir həyat məktəbidir. Və ona görə də Hüseyin Cavidin elə belə bir növ desək, indiki dinləcə, risk edib belə bir mövzunu qələmə alması, gətirməsi böyük bir mən deyərdim, bir fədakarlıqdır. Mən deyirdi, xəyal, əvət, xəyal, əvət yaşadan yalnız Sona xanım əhl halı odur. Bir insan yaşarsa, bir könül yaşarsa, yalnız xəyal içində yaşar. Həm də öyle fikrinizə qüvvət olaraq zəngin xəyallarla yaşayan bir filosof aşiq idi həm də o, elə bilirəm. Siz dram əsərləri dediniz. Vaxtilə dram əsərləri ona çox böyük şöhrət gətirdi. Teatr səhnələri də bəzədi, elə indinin özündə də bəzəyir. Burada bir məqama toxunmaq istəyirəm, icazə verin. Biz deyirik ki, Hüseyin Cavid Azərbaycan romantizm əsas, belə deyək də, cəryanının, ədəbi cəryanının əsas nümayəndələrindən biri kimi qəbul olur. Eləmi? Bəli. Yaradıcılığa başlayanda, buradan bura gəlmək istəyirəm. Yaradıcılığa başlayanda o şeirlə başladı, qəzəllərlə başladı. Hətta onun aşıq şeiri ruhunda, aşıq ruhunda yazılmış qərarları qoşmaları da var. Məsələn, aşıqların dilində neçmişəm, get var, köllümü var. Bəli, bəli. Bildiyimiz qədərilə. Amma romantizmə gəldikdə isə, belə bir fikir var ədəbiyyatçılar arasında, əziz qonaqlarımız. O vaxt deyirlər ki, məsələn, romantizmi ifadə edən kiçik həcmli şeirlərlə ifadə olunurdu da Azərbaycan romantizmi. Məsələn, Məhəmməd Hadini xatırlasaq, Abdullah Şaiq, Abbas Səhət, Hüseyin Cavid. İri həcmli əsərlər də tələb etmək mümkün olmazdı. Amma 20-ci əsr Azərbaycan romantizmi də Hüseyin Cavidsiz deyirlər, yarımçıq görünərdi. Bütün bunların fövqündə biz deyirik ki, bəli, Azərbaycan romantizmin ədəbi cəryanın əsas nümayəndələrindən biri kimi Hüseyin Cavid romantizmi hansı nəfəsi gətirdi, hansı ətri gətirdi? Yəni, onun gətirdiyi təravətin adı nə idi? Hüseyin Cavidin Azərbaycana hələ 10-cu ildən sonra qayıdışından əvvəlki prosesə bir diqqət yetirək. Cavid, Kamran müəllimin sözünə qayıdıb oradan gəlmək istəyirəm. Cavid axtarışdaydı. Cavid yeni bir mahiyyətin, yeni bir məfkurənin arxasınca Türkiyəyə getmişdi. Xüsusilə
İstanbul şəhərinə gəlmişdi və İstanbula gəlincə onun taleyində rol oynayanlar vardı. Bilirsiniz ki, onun gəldiyi o 1904-cü ildə artıq Rusiya müsəlmanlarının belə deyək milli şüuru oyanmışdı, hətta milli azadlıq hərəkatı başlamışdı və yeni öncürlər hazırlamaq lazım idi. Bax, Cavidi kəşf eləyən insanlar da böyük insanlar idi. Cavidi Türkiyəyə belə deyək yola salanlar, ondan böyük bəşləntiləri olan insanlar var idi və sonradan Cavidin Əlmərdan bəy Topçubaşovun Xarici İşlər Naziri ilə 1919-cu ildə görüşündə bəlli olur ki, Rusiya müsəlmanlarının içərisindən belə deyək, ən açıq fikirli insanları İstanbulda təhsil almağa göndərirlər və o gənclərdən biri də Abdullah Sur, Ömər Faiq Neymanzadə və Cavid. Cavid Naxçıvandan seçiləndi. Baxın buna. Və Cavid hara gəldiyinin, hansı məfkurənin arxasınca gəldiyinin o fərqində idi və o Rıza Tofiqdən, Məmməd Akif Ərsoydan, Tofiq Rızadan, Cənab Şəhabəddindən dərs almışdı. Və orada o Sirat-ül Müstəqimdə Çanro müəllim onun yazısı çıxır, bir şeirə çıxır və ona ön sözüdə Məmməd Akif Ərsoy yazır. Bu böyük bir Məmməd Akif hər adama belə deyim təqdimat yazmazdı. Aydın, və burdan çıxış eləyərək Cavid artıq qaydanda təpədən dırnağa türkçülük məfkurəsində, təpədən dırnağa dünya romantizmini mənimsəyən, Avropa romantizmini mənimsəyən bir ruhda qayıdır. Amma ona o romantizmi tamamilə fərqli bir ruhda təqdim eləyən yeni bir nəfəs gətirir Azərbaycan romantikasına, Məhəmməd Hadidən və digər başqalarına fərqli bir romantizm gətirir. Və biz də bugün çox cəsarətlə deyirik ki, o romantizmə İrfan ruhu, təsəvvüf ruhu gətirdi. Bu Cavidin həm öncədən 12-13 yaşından aldığı təsəvvüf təlimindən irəli gəlirdi və bir də üstündə onun qazandığı türkçülük məfkurəsi. Bax, o iki Allaha bağlılıq və millətin taleyini birləşdirib ümum məfkurə yaratmaq və bunun üzərindən milləti inkişaf etdirmək bu Cavid təlimidir, bu ömür boyu yaşayacaq. Cavid sözündə mənasına varsaq ki, Cavid əbədi yaşar deməkdir. Cavid həm də bir millətin əbədi yaşarlığının ideologiyasının məfkurəsini yaratdı. Bax, onun romantikə gətirdiyi yenilik, düşünürəm ki, Kamran müəllim bundan ibarətdir. Kamran müəllim yəqin ki, bunu doğrudur. Sona xanım çox geniş şərh elədi bu məsələni. İdeya baxımından tamamilə doğruydu. Həm türkçülük ideologiyası, həm sufizm ideologiyası. Bircə məsələni əlavə eləyərdim ki, həm də deməli forma janr baxımından zənginləşdirdi Hüseyin Cavid Azərbaycan həm ədəbiyyatını, yalnız romantizm həm ədəbiyyatını zənginləşdirdi. Doğru deyirsiniz, Azərbaycan romantizmi lirik şeirlə başladı. Səhhətin şeirləri ilə, Hadinin şeirləri ilə, elə Cavidin öz şeirlərini, Cavidin, indi Sona xanım dedi, Türkiyədə təsir alarkən oradan göndərdiyi şeirlər vasitəsilə yəni başlandı. Amma Hüseyin Cavid o böyük ideyaları, böyük ideyaları həyata keçirmək üçün gərək böyük həzmindən böyük janr lazımdı. O da bir tapıntı idi. Və Azərbaycan ədəbiyyatında indiyə qədər o olmamışdı. Ona görə də Hüseyin Cavid hansı addım atdı? Hüseyin Cavid poeziyanın dramaturgiyanı birləşdirdi. Yəni, qələm yoldaşlarından onu fərqləndirə bilirdi. Poeziyanın dramaturgiyanı birləşdirdi. Baxın, məsələn, tutaq ki, dünya ədəbiyyatında demək, Esil yazmışdı Yunan ədəbiyyatında, Shakespeare yazmışdı Avropa ədəbiyyatında, amma Azərbaycan ədəbiyyatında poeziyanı, dramaturgiyanı birləşdirməkdən başqa bir məsələni deyilədi Hüseyin Cavid, kəşf elədi. Öz mənzum dramlarını əruz vəzində yazdı. Bir şeiri, bir qəzəli, indi deyirik ki, oxuyurlar bu qəzəli, Hüseyin Cavidin qəzəlini, bir qəzəli, bir şeiri əruz vəzində yazmaq çox asandı. Bəlkə Leyli Məcnun kimi bir poemanı da, məsnəvi formasında olan bir poemanı da yenə əruzdə yazmaq çox asandır. Çünki qafiyyə sistemi asandır orada. Amma dramaturgiyanı, dramaturgi nümunəni əruz vəzində yazmaq və eyni zamandakı çəkinməmək ki, onu aktyorlar ifa edə biləcək. Bax, bunun özü bir böyük fədakarlıqdır. Hər tərəfli məsələni göz qabağına almalıdır. Ona görə də Hüseyin Cavid tamamilə doğru buyurursunuz ki, Hüseyin Cavidin mənzum dramaturgiyası olmasaydı, Azərbaycan romantizmi yetim görsənərdi. Hüseyin Cavid Azərbaycan romantizmi yetimlikdən qurtardı. Çoxdur. Və ona böyük bir möhtəşəmlik verdi.
Məsələ burasındadır ki, Kəmran müəllim, şeirin, kiçik şeirlərin özündə də dramaturji bir xətt var, bəli, və inkişaf var. Bəli, bəli, dialoqlar, monoloqlar və dramaturji xəttdə şeirə üstünlük vermək tək ayrıca poeziya, kiçik bir həzmli poeziyanın özündə bir dramaturji xətt yaratmaq. Bu Cavidin böyüklüyüdür. Siz icazə versəz, mən onun bəli. Qız məktəbində şeiri, quzum, yavrum, adın nədir? Gülbahar. Kiçik həzmli bir şeirdir. Bəli, bəli. Amma bu böyük bir poeziya, dramaturji, belə deyim, sanki bir kiçik bir dramaturji əsərdir. Quzum, yavrum, adın nədir? Gülbahar. Pək sənin anan, baban varmı? Var. Nasıl, zəngin midir baban? Əvət, zəngin bəyzadə, öylə səgeyimin ne üçün belə sadə? Yoxmu sənin incilərin, altın bilərziklərin? Söylə, yavrum, heç sıxılma. Var, əfəndim, var. Lakin müəlliməm söylər hər gün yox onların qiyməti. Bir qızım bilgidir, təmizlikdir ziniyyəti. Bu dünyada sevdiklərin söylə kimlər? Əvvəl o Allah ki, yeri, göyü insanları xəlq eylər. Sonra kimlər? Sonra onun göndərdiyi elçilər. Başqa sevdiklərin yoxmu qızım? Var, əfəndim, var. Söylə qızım, kimdə onlar? Anam, babam, müəlliməm və bir də bütün insanlar. Bax, bu iki dialogda böyük bir dramaturji xətt, türkçülük məfkurəsi, Allaha bağlılıq, elmə bağlılıq, türkçülüyün tarixən bir ailə təlim modeli, gələcək nəsirlərə hazırlanacaq qadın-qız modeli və sonra bəlkə o qızdı Səlmaya qədər Kəmran müəllim də təsdiq eləyər. Anadakı Səlma kimi, bəli, artıq bu yetişmiş bir türk xanımı kimi, şərq qadını kimi hərəkət etməyə zərrə qədər də şübhə yeri qoymur. Bu Cavidin fəlsəfəsindən irəli gəlir. Yəni, kiçik bir Cavidin, bəli, bu Cavidin böyüklüyündə. Əxlaq nümunəsi var həm bəli, də. Bəli, bəli. Dünya yerləşibdir. Görürsünüz, Sonu xanım dedi bunu. Hı-hı. Yəni ki, bir balaca şeirdə, dramaturji elementlərlə dolu olan bu zəngin şeirdə bütün dünya yerləşibdir. Allah, peyğəmbər, müəllim, valideyn və bütün insanlar. Bu da, bunun özü də, yəni ki, Hüseyin Cavid təfəkkürünün, bədii təfəkkürünün gücü ilə bağlıdır. Yoxsa bunu yerləşdirmək mümkün deyil, bir yerə sığışdırmaq mümkün deyildi. Biz burada bir məqamada toxunmaq istəyirəm. Daha sonra icazə versəz, Hüseyin Cavid poeziyasına yenə yəni, musiqi vasitəsilə köklənərdik. Vərəqləyirəm, Hüseyin Cavid'də dil üslubu. Yəni, Osmanlı türklərinin dilini ədəbiyyatımıza gətirmək o dövrdə bir balaca böyük müzakirələrə səbəb olmuşdur. Mən sözü istəyirəm, münasibətini bildirəm. Heç vaxt ortaq dili süni şəkildə yaratmaq olmaz. Yəni, deyək ki, türk xalqları üçün bir ortaq dil yaratmaq lazım gəlirsə, biz hər hansı o xalqlardan bir-iki söz yığıb bir yerdə bir dil yarada bilməliyik. Əgər bu kim bu haqda düşünürsə və bunun ardını gedirsə, bu Cavidin dediyi kimi xulyadın başqa bir şey ola bilməz. Ortaq dili xalqlar özü müəyyənləşdirəcək. Hansı dili ortaq dil hesab edəcəklər? Onu özü müəyyənləşdirəcək, tarix müəyyənləşdirəcək. Dilə heç vaxt müdaxilə mümkün deyil. Həyat özü müəyyənləşdirəcək. Qaldı ki, sizin dediyiniz o məsələ bəli, çox ciddi məsələdir. O nə deməkdir? Hüseyin Cavidin əsərlərinin dili, açıq deyim ki, İstanbul şivəsində olan bir dildir. İstanbul, o dövrün dili İstanbul şivəsidir, o dildir. Və bəzən görürsən ki, bugün tədqiqatçılar deyirlər ki, bu Hüseyin Cavid ayrı bir dil yaradıb. Xeyr, ayrı bir dil zadı yoxdur. O dövrdə, elə o dövrün Türkiyə şiirinə də baxsanız, elə bu şəkildə idir. Və niyə bəs bunu seçdi? Bu ciddi bir sualdır. Niyə bəs bu cür yazmağa tələb elədi? Ona görə ki, Hüseyin Cavid romantizminin özünün dili belə olmalı idi. İstanbul ləhcəsi həm də romantizmin dilidir. Romantizmin dilidir. Və bu dərəcədə Hüseyin Cavid bunların hamısını bilinir deyərdik ki, hesablamışdı. Və eyni zamanda... Yəni, nə baxımdan sonra xam, axıcılıq... Həm axıcılıq baxımından, həm də fikri ifadə baxımından. Siz bilirsinizmi, dillər haqqında dünyada müxtəlif cür düşüncə tərzi var ki, bir dili hərb dili hesab edirlər, bir dili məhəbbət dili hesab edirlər, bəsər hesab edirlər. O dil o dövrdə əsr poeziya dili, sənət dili idi. Biraz Osmanlıcadan fərqlənirdi. Osmanlıcadan özü bəyin qədər fərqlənirdi və xalqa yaxınıdır. Bu günləri biz danışanda deyirik ki, məsələn, Füzulinin əsərlərini, müəyyən qəzəllərini lüğətsiz oxumaq mümkün deyil. Yəni, mütəxəssis oxuya bilmir. Amma bir şey fərqinə varmırıq ki, o dövrün ədəbi dilidir. Füzulinin dili o dövrün ədəbi dilidir. Hüseyin Cavidin dili o dövrün ədəbi dilidir.
Bəli, amma bir azca sonra Rüstəm Molla Nəsrəddin gəldi ortaya, Cəlmət Qoca tamamilə bir dil yaratdı və ondan sonra o dil inkişaf elədi, yeni bir bizdə ədəbi dil formalaşdı. Ona görə də biz o dili, Hüseyin Cavidin həmin İstanbul ləhcəsində olan dili, romantizm dili hesab edirik. Onu dili. Çox doğrudur, Kəmrə müəllim onu dedi. Mən düşünürəm ki, Kəmrə müəllim, bunun yaradıcılığın içində bəzi sözlər var ki, o sözləri Cavid Azərbaycan şivəsində işlənən kimi saxlayıb. Məsələn, Zəfəran sözü var, çox sözü var, bəzi buna bənzər sözlər var ki, Cavid olduğu kimi yaradıb, saxlayıb və Fuad Köprülün də fikri var, Türkiyə qulunun da fikri var ki, Cavidin fikrində, Cavidin ümumiyyətlə yaratdığı, yazdığı türkçə, İstanbul türkçəsi olmaqla bərabər həm də ortaq türkçə türkçəsini əvəzləyə bilərdi. Mən düşünürəm ki, bugün əgər vahid dil məsələsinə qayıdırsa ki, biz tutalım, ümum türk, indiki türk dilində danışaq, Kəmrə müəllim, sözsüz ki, Cavidin dilinə qayıtmaq. Məsələsi. Biraz çətin olasın, xanım. Elə ondan sonra türklərin dilini, Türkiyədə türklərin dilini götürmədik. Yox, onu deyirəm. Yəni, o məsələyə qayıtsaq ki, onda Cavidin, belə deyim, o, fundamental bir dil üslubu kimi Cavidə qayıtmaq olar. Və mən sizə deyim, siz o konferansda çıxış etdiniz, Əhməd Bican Ercəlasun da bu fikrə qayıtdı, Xəlil Bal da bu fikrə qayıtdı ki, Cavid bizim dilimizin təmizliyini, saflığını və paçılığını qoruyub. Yadınızdadırsa. Bəli, Osmanlı ilə müqayisədə tamamilə doğrudur. O çox gözəldir. Və o fikrə mən qayıdıram, deyirəm ki, Cavidin müasir türkçə türkçəsinin qorunmasında böyük rolu olardı. Türk ədəbiyyatı da Cavidə borcludur. Əlbəttə. Yəni, bunu Türkiyənin böyük alimləri dedilər. Bunu biz tək biz demirik. Dedilər ki, türkçə türkçəsinin təmizliyinin qorunub saxlanmasında Cavidin böyük rolu var. Sonra, sizin sözü kəsmirəm. Qız məktəbində şeirini dinlədik. Orada yavrum sözündən, bir-iki sözündən başqa biz hamısı aydındır. Yəni, biz onu başa düşürük. Burada heç bir problem zədə yoxdur. Yəni, birdən oxucular elə bilər ki, Cavid elə dillə yazıb ki, heç kəs başa düşmür. Yox, anlaşılır. Bəlkə şeirlərə köklənək. Sizin Cavid poeziyasına, hə, Sona xanım? Sizin sevdiyiniz yaddaşda varsa ya... Yaddaşdan da olar, amma bilirsiniz, bəzən deyirik ki, Cavid asan yadda qalmır, bəzən deyirlər. Amma Cavid, bilirsiniz, niyə asan yadda qalmır? Siz görmüşsünüzmü ki, ağır şeylər tutalım, qalsın havada, yox. Onun üçün çəki lazımdır ki, qalsın və orada dursun. Cavidin məna, mahiyyət, məfkurə, yükü o qədər ağırdır, o qədər çəkilidir ki, o hər yaddaşda tutalım qala bilməz. Ona görə düşünürük ki, Cavidi oxumaq üçün, Cavidi sevmək və Cavidə həm də, Kəmrə müəllim, Cavidə mənlə və qəlbən aşıq olmaq lazımdır. Nə qədər edir Cavidi, yəni bilmirdilər ki, 30-cu illərdə, 20-30-cu illərdə Hüseyin Cavidin bütün bir əsərini əzbər deyirdilər. Əzbər deyirdilər. Çox sağlanan əzbərdir. İblisi. Ayrıca, mən özü istəyirəm, 1922-ci ildə Cavid axşamları təsis oluldu dövlət tərəfindən. Və həmin Cavid axşamlarında yığışırdılar bütün sənət adamları, ayrı adamlar və onlar müzakirə edirdilər. Heç bir yazısı ilə bağlı belə tədbir yox idi. Və Cavidin əsərlərini ayrı adamlar tamam başlarına əzbər deyirdilər. Niyə əzbər deyirdilər? Sevgi ilə bağlı idi.